Hamınıza salam uşaqlar. Bu videoda yeni il paketlərini incələyəcəyik. Qabağımda gördüyünüz kimi ucuz, orta, bahalı yeni il paketləri var. Vaxt itirmədən başlayaq. Üstündə gördüyünüz kimi qiyməti 2 manat 99 qəpikdir. Eşşək boyda yazıblar, siz də daha görürsüz. Yəni 3 manat. Hamının qiyməti alnında yazılmalıdır. Paketi açırıq, içinə baxıram. Bax özüm ölüm, hər il mənə infarkt keçirdir də bu qədər pul verirəm paketlərə. Bir dənə də baxım. Bilmirəm, təxmini gördüm. Ya Allah! Yo, bir-bir çıxardaq. Bir dənə belə duzlu çubuqlar, duzlu krakerlərdən çıxdı. İran markasınındır. Normaldır yəni, normal duzlu krakerdir. Belə Ozmo'nun Azra versiyasıdır. Aycıqdır da, yəni şirin aycıq o uşaqlar. Bu mənim həyatda ən sevdiyim atışdırmalıqdır. Mən ibtidai sinifdə məktəbə ancaq bundan aparırdım, yeyirdim. Bulka zad yemirdim ki. Amma rəhmətliyin şəkildə gözləri, burnu zadı var. Burada yoxdur uşaqlar. Dadı əsas önəmlidir. Dadı qəşəngdir uşaqlar, plasmas dadı gəlir. Oo! Saat çıxdı uşaqlar. Bax, rast saatım da yox idi. Baxın, pəmbə. Əsl oğlan rəngi. 3 manat verməyimə dəydi uşaqlar. Ayda mənim qolum da böyük deyə bilirsiniz ki, mən idmançı uşağam, qollarım böyükdür. Oo! Nəysə bu saat qəşəng saatdır. Anam işdən gəlib qoluma bağlayar. Aa, sizə görə nə göstərəcəm? Belə baxanda saata qarpız yeyən bir ayıdır. Dəyişir bax. O ördək oldu. Ayı, ördək. Məncə çox qəşəngdir. Mua! Bir dənə çöplü sok. Mən çöplü sok gördümsə dayana bilmirəm. Dadlıdır. Əla. Və bir dənə də kökə çıxdı uşaqlar. Neçə dənə şey çıxdı toplam? 5 dənə şey çıxdı. Məncə normaldır uşaqlar, yəni qəşəngdir. Keçək orta paketimizə. Maşın gəlir, siqnal verir. Keçən ildə mən bu videonu çəkəndə orta paketimiz qatar idi, yadınızdadır. Görürsüz bu keçən ilkidir. Bunun belə tutacağı var idi. Bu da bu ilkidir. Bu ilkini 7 manat 99 qəpiyə almışam. Keçən ilkini də 6 manat 49 qəpik. Görürsüz mən keçən ildən bunu saxlamışam. Çünki mən xatirələrimə önəm verirəm. Hı. Ən zəhləm gedən şey skoçlanmağıdır. İstəmədim, yəni skoçlanmağı xoşuma gəlmədi. Açıl da dayda. Və görürsüz skoçlanmasa bu qəşəng oyuncaqdır. Oo, içi küp doludur. Belə bir dənə Torro'nun pomidorlu cipsi çıxdı. Mən bu arada pomidorlu cipsdən zəhləm gedir. O, iyisi atamın maşınının kapotunu açanda yağ iyisi gəlir, ona oxşayır. Amma dadı çox yaxşıdır. Qutardı içində 7 dənə var idi. Bunun içindən belə kraker çıxdı uşaqlar. Bu da normal bildiyimiz krakerdir, dadına baxmayacağam. Kökə çıxdı, birinci paketdən çıxan kökə. Dejavu yaşayıram, çox pis dejavu yaşayıram. İnşallah hamısı o ucuz paketdən çıxanlar kimi çıxmaz. Yox, çıxmadı. Belə bir rulet çıxdı uşaqlar. Rulet dilimidir, bu rulet deyil. O 1 manatlıq mağazalarda ruletlər satılır. Onu belə alıblar deyəsən 4 yerə bölüblər, paket eləyib satırlar. Çox gülməliyəm. Bu arada uşaqlar bu videomuzda bir qonağımız var. Mənim ancaq yeni ildə üzə çıxan qonağım Qaradam. Necəsən Qaradam? İşlər necədir? Ho ho ho. Xiyar, şaxta baba deyilsən sən, Qaradamsan. Bakıya qar yağmır, mən əriyəcəm. Çoxdandır Bakıya yağ qarmırdı. Ha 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 ha. Darıxmışdım onun üçün. Muah, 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 muah. Otur burada sənə söz verəndə danışarsan. Bu nədir uşaqlar? Bunun bir dənə adı var idi. Ayda 10 qəpiyə satırdılar əvvəl. Baqquş idi deyəsən. Hə, baqquş, baqquş. Bir dənə super kontik çıxdı. Amma bu super sendviçdir. Hə, sendviç. İçində 2 dənədir, bir dənədir gözlə baxım. 2 dənədir. Oyuncaq çıxsın da, nə olar oyuncaq çıxsın? Nə olar, nə olar, nə olar, nə olar? Ah! Belə bir dənə pisenlik çıxdı. Bu nədir? İrana gedib almısınız, yığmısınız bunu. Bir dənə də bayaq çıxan çöplü sokun eynisindən çıxdı. Bir dənə də belə keks fason bir şey çıxdı. Neçə dənə? 1, 2, 3, 4, 5, 6, 7, 8, Cipsi ilə də 9. Yaxşıdır. Bu il çox loxlanmadım ha. Bu il soxmadılar. Mən onu hiss eləyirəm. 8 manata bu qədər şey dəyərmi? Təbii ki, dəyməz uşaqlar. Bunları toplasam burada 4 manat yoxdur heç. Amma qabı qəşəngdir də indi. Maşınlı qabı idi. Düzdür, biraz mən vəhşi olduğum üçün cırdım bu qabı. Gəzməyə getmək istəyirsən qaradam? Ha, niyə istəmirəm? Onda səni qoyuruq bura. Elon Musk olacam uşaqlar. Aya ilk qaradamı mən göndərəcəm. Qorxuram, qorxuram. Qorxma qaradam, qorxma. Aya gedəcəksən. Yaxşı getmədi, bir dənə də. Buraları da batırdım. Nə pinti olmuşam. Bahalı yeni il paketimizə keçək. Və uşaqlar, sıra gəldi bahalı yeni il paketinə. Görək bahalı yeni il paketinin içində nələr var. Aa, sən yenə gəldin. Ay necə idi qaradam? Nə ay, pox kimi yerə çırpıldım ayda yerə. Ayda yerə çırpıldın? Hə, mən çırpıldım. Dəş qaradam, zarafat səni çox sevirəm. Mua. Uşaqlar, bahalının dizaynı üstündə nə qədər oyuncaq var. Məsələn, bax çıxardırıq. Dostlar, üçüncü, yəni ən bahalı yeni il paketimizə keçməmişdən öncə kanalımın Azərbaycanın ən əyləncəli YouTube kanalı olduğunu sizə çatdırmaq istəyirəm. Çatdırılma xidməti. Kanalımda saysız əyləncəli video var. Cidden hər pox eləmişəm kanalda uşaqlar. Nə istəsəz tapa bilərsiniz. Yeni il tətilində əyləncəli vaxt keçirməyiniz üçün abunə olun. Bir açki eynək çıxdı uşaqlar. Bu arada bahalının qiyməti 19 manat 99 qəpik idi. Yəni 20 manat. Eynək çıxdı beləncə və məncə çox mükəmməldir uşaqlar. Yəni kitab oxumağa çətinlik çəkənlər rahatlıqla bu eynəyi taxıb kitab oxuya bilərlər. Tarzanın gözü dostunun qolunda o tərəf bu tərəfə fırlatdığı qızın mən ağzımın danışığını bilmədim də. Üstündə belə bir yolka. Nədir la? Yolkanı yapışdırıblar deyəsən. Aa, sancaqla vurublar. Yolkamızı qoyaq bura. Bizim yeni il yolkamız. Ay. Və içində belə bir-birinə bağlı iki oyuncaq çıxdı. Bunları ayıraq bir-birindən. Bunu yolkamıza taxaq. Yolka, yolka, bura taxdım. Gəlin hamısına bir-bir qiymət verək də. Deyək bu 1 manat 50 qəpiyə almaq olardı bu yolkanı. Oyuncaqların biri 30 qəpikdən. Açki 1 manat deyək. Yaxşı, 1 manat. Hə. Yox, riyaziyyatım çökdü. Qaradan mənə kömək elə. Kömək elə deyirəm, gəyirir sifətimə. Yaxşı da 3 manat. Görək 20 manata çıxarda biləcəyimi? Nə olar soxuş gəlməsin mənə. İnfarkt vurar, onsuz ürəyim ağrıyır. İndi səliqəli aça bilmirəm. Görürsən hamı aça bilmir. Yalnızca mən aça bilmirəm. Nə olar mənə infarkt vurmasın. Heç nə görmürəm burada. Bir dənə belə cips çıxdı uşaqlar. Görək orta paketdəki cipsi daha dadlı idi ya bahalı paketdə. Oo, bundan da çox pis iyi gəlir. Palçıq, palçığa, palçıq. Ey, yey. Palçıq. Dadı çox pisdir. Qiyməti deyək ki 50 qəpik olsa 3 manat 50 qəpik. Aa, mənim ən sevdiyim abur cubur jelibon çıxdı buradan. İsi çox qəşəngdir. Dadı da plasmas əridilmişlik var ya, ona oxşuyur. Yəni bunlarla bir yerdə 4 manat. 4 manat eləmir, prosta da deyək. Aa, bu nədir? Bu Ozmo'nun markasının hamısının Kitayski, İranski versiyaları çıxıb. Bu məncə dadlı ola bilər. Bax, belə peçenlidə ortası şokoladdır. Bu arada bütün hamısını yeməyəcəm. Bayaqdan da bütün hamısını yemirəm onun içindən çıxandan. Sadəcə mənə maraqlı gələn amma. Belə də orta dadlı bir şeydir. Hələ ki ürəyim tutmağa doğru gedir. Burada hardasa 5 manata yaxın bir şey var. Belə bir dənə Kinderim var, şokoladlı belə par. Danışığım getdi mənim. Əllərim əsra mənim. O pulum çıxmasa mənim buradan mən dəli olaram. Bu da nə bilim, bu nədir? Bu nədir mənə qoymusunuz xurmalı 2 dənə bundan. Bu nədir? Bu mən qoca nənəzadam. Bunlardan yeyim. Bu nədir? Bir dənə çöplü sok çıxdı. Bu çöplü sok bayaqçılardan fərqlidir. Ona görə dadına baxaq. Ya bunun dadı yaxşıdır. Bir dənə də uşaqlar son olaraq yumurta oyuncaq. Zibil. Bu hər il mən eyni səhv eləyirəm. Deyirəm ki, almayacam, çəkməyəcəm bu videolardan. Alıram bax ziyana gedirəm. Qapağına oyuncaqları yapışdırıblar ki, adamın diqqətini çəksin, adam alsın. Amma 20 manata dəymir. Burada 20 manatlıq heç nə yoxdur. Burada toplasan bunların hamısını oyuncaqlarla bir yerdə 10 manat ya eləyər ya eləməz. Özü qabı da qəşəng deyil idi heç bunun. İyrənc idi. Fu. Kinder inşallah dadlı olar. Son ümidim Kinderdir uşaqlar. Kinderlər də açılmır, soğuğa. Mən niyə belə danışıram ha? Çıxan oyuncağa baxın. Sən canım bu çıxan oyuncağa baxın. Bu nə görmə aparacam mən bu. Bu nədir? Bu nədir axı? Nə soxuş gəlirsiz uşaqlara? Bu nədir? Bu qaşıq yəqin şokoladı yemək üçündür. Bəs bu nədir? Bu şeydir belə bura qoyursan, fırladırsan ondandır. Əvvəllər bunlar daha qəşəng olurdu. İndi soxuş gəlirlər. Bu nədir? Şokoladını açaq. Bu nədir uşaqlar? Bu nədir axı? Bu şokolad bu nədir? Bu zəhərlənər, ölərəm bu yeysən mən. Görüntüsünə uyğun şey eləməyək, dadına baxaq. Uşaqlar, yəni bu paketin özəlliyi şeydir, ağzınızı təmizləmək. Yeyirsiniz, tüpürürsüz, yeyirsiniz, tüpürürsüz. Hikayemizin başında demiştik. Bazı erkekler geç olgunlaşır. Ağzımda çox pis dad var, içimdə çox pis loxlanmaq hissi var. Videoya like atmağı və kanala abunə olmağı unutmayın. Xahiş edirəm, abunə olun, çıxmayın videodan. Bax bu video qurtardım, niyə indi videodan çıxacaqsınız? Çıxmayın. Abunə olun, like atın. Abunə olun. Abunə olmursunuz uşaqlar. Abunə olun, tez 2027-də 1 milyon olaq. Bu arada hamınızın yeni ilini təbrik edirəm. Neçə belə illərə çıxarsınız. İnşallah 2026 hamımızın prime ili olar. Əsəbimi bu dəqiqə səndən çıxacaq. Sağ olun. Bu arada uşaqlar indi fikir verdim ki, mən puan verməmişəm paketlərə. Bu 2 manat 99 qəpiyə olan paketə 10 üzərindən qiymətinə görə hər şey nəzərə alıb 7 verərəm, normal idi. Bu yeni il paketinə isə bu maşın formasında olan orta yeni il paketimizə 10 üzərindən 4 verərəm. İtimə baxın orada, baxın itimə. Ay uşaqlar, orada ördək də var. Ay, burada pişiklər var. Ay, heyvanxana, topuş, topuş. Gəl sən bir şey verim görüm yeyəcəksən, topuş. Uşaqlar, itim belə bildi ki, paketlərdən çıxan şeyləri verəcəm ona, qaçdı getdi. Bu bahalı yeni il paketinə də 10 üzərindən 1 verərəm. 10 üzərindən 1 verərəm uşaqlar. O da eynəyə görə. Sağ olun. Sağ ol elə, sağ ol elə. De sağ ol, de. De sağ ol. Sağ ol de, de də. Sağ olun.